Təbii ki, o dövrdə meydan hərəkatında yurt birliyinin, universitetin yurt birliyinin və tələbələrin xüsusi rolu, xüsusi çəkisi var idi. O tələbələri mən də yaxşı tanıyırdım və nə yaxşı ki, o vaxt universitetin hüquq fakültəsində biz xeyli, deməli, mənim tanım cavanlar var. Onların o vaxtda ilə indi lideri olan Xalq Cəbhəsinin sədri Əli Kərimli aramızdadır. Onunla sözünü dinləyək. Sağ olun, Sabir bəy. Hörmətli xanımlar, hörmətli bəylər, əvvəla sabah olacaq Milli Dirçəliş Bayramı münasibəti ilə hər birinizi təbrik edirəm. Bu, Azərbaycan tarixinin çox qürurlu, çox mühüm bir günüdür. 31 olacaq sabah. Tarix haqqında açığı danışmağı çox sevmirəm, amma görünür lazımdır, çünki zaman keçir və müəyyən şeylər də təhrif olunur, burada deyildi. Elmi şəkildə də araşdırılmır, yazılmır və biz zamanında çox arxayın olduq ki, hamımızın gözünün qarşısında iştirakımızla baş verib, bunu kim təhrif edəcək ki? Amma illər keçdikcə görsən ki, təhriflər olur. Bir neçə mühüm saydığım tezlər demək istəyirəm, amma əsas bu gün barədə danışacaq açığı. Amma tarixlə bağlı bir neçə məsələni dəqiqləşdirmək istəyirəm. Əlbəttə ki, 17 noyabrla başlamış, həmin o 17 gecə 18 gün çəkmiş hərəkat ilk növbədə Qarabağla bağlı meydana çıxmağımız oldu. Toplama harayı, Qarabağın boşaldılması əsas siqnal idi. Yada salmaq istəyirəm ki, noyabrın 9-unda universitetin qabağında mitingimiz olmuşdu və orada Mərkəzi Komitəyə bir həftə vaxt vermişdik. Demək ki, amma bu əlbəttə ki, aparıcı motiv idi, amma tək bu deyildi. İkinci onu vurgulamaq istəyirəm ki, burada adı çəkildi bir sıra qeyri-rəsmi birliklər, indi mən yurt haqqında danışım. 87-ci ilin dekabrın əvvəllərində, dekabrın 15-də səhv eləmirəmsə o Aqambekyanın yazısı çap oldu. Və nəyə görə yaranmışdıq? Əlbəttə ki, onu o zaman açıq şəkildə bəyan olunmurdu. Söhbət milli özünləşdən gedirdi. Əlbəttə ki, universitetdə, xüsusən də Əbülfəz Elçibəyin, Allah rəhmət eləsin, xidmətindən o milli özünü dərk həmişə ayaq qalmışdı. Amma açıq demək lazımdır ki, o Qarbaçovun başlattığı yenidən qurma imkan yaratmışdı ki, o biraz tirajlansın, kütləviləşsin. Artıq daha çox adam, yüzlərə, minlərə sirayət eləməyə başlamışdı. Bu dərnək səviyyəsini aşırdı və biz o zaman məhz o milli özünü dərk, onun elan olunmayan hədəfi əlbəttə ki, perspektivdə müstəqillik də vardı. Amma ilk növbədə tariximizə, mədəniyyətimizə, dilimizə, mədəni abidələrimizə sahib çıxmaq kimi bir ideya əsasında formalaşmışdı. Yəni, 17 noyabrdan bir il qabaq təşkilatlanma başlamışdı. Ona görə yalnız və yalnız Qarabağda deyildi. İkinci bunu vurgulamaq istəyirəm. Əsas tətikləyən, əsas millətin emosional olaraq coşkusunu yaradan əlbəttə ki, Qarabağla bağlı hadisə idi. Amma tək Qarabağ deyildi. Ondan əvvəl artıq Komünist Partiyasının 70 illik totalitarizminə qarşı cəmiyyətdəki o zamanki haqsızlığa, hüquqsuzluğa, hər yerdə Komünist Partiyasının məşhur 6-cı maddə vardı Konstitusiyada. Hər şeyə rəhbərlik eləmək, hər şeyi totalitar nəzarətdə saxlamaq, bütün bunların hamısı cəmiyyətdə böyük narazılıqlar yaratmışdı və o qeyri-formal birliklər bu motivlə yaranırdı. Beləliklə, Topxana harayı universitetin qarşısındakı mitingdən bir həftə sonra hazırlıqlı şəkildə, mən də onun altını çıxmaq istəyirəm, heç bir spontan, qəfil söhbəti yoxdur. Hazırlıqlı şəkildə, qətnaməsi də hazırlanaraq 17 noyabr mitingi hazırlanıb. Bazası universitetin yataqxanaları olub, akademiyanın yataqxanaları, politeknik institutunun, inşaat institutunun tələbələri bu prosesi cəlb olunub. Əsas koordinasiyanın universitetdəki tələbələri yurt birliyi həyata keçirdi. Gəlmişik, o hadisələri bilirsiniz ki, polisin bir neçə kordonunu yararaq azadlıq meydanına çıxmışıq və çox qısa bir zamanda millət tökülüb gəlib azadlıq meydanına. Açıqı biz belə gözləmişik. Yəni biz 3-5 min adamla gəlmişik meydana, amma cəmi bir neçə saatin ərzində internet yox, indiki kimi sosial şəbəkələr yox, heç qəzetlərə də çıxış imkanı yox, həm də qəzet sabah çıxacaq hələ. Amma millətimiz necə xəbər tutdusa meydanı doldurdu.
Və biz gənclər idik, tələbələr idik, mən özüm üçüncü kurs tələbəsi idim. Bizim elə bir iddiamız yox idi ki, bu böyük bir xalq hərəkatını idarə edəcək açığı. Ona görə də biz buna baxmayaraq ki, təşəbbüskar idik, meydanı dolduran da, tribunanı mühafizə edən də biz idik. Amma bizim onu idarə eləmək kimi bir ambisiyamız yox idi. Deməli, əvvəlcə Ənvər bəy idarə edirdi prosesləri, sonra Sabir bəy də, Neymət bəy də bizim dəvətimizlə gəliblər meydana. Biz sadəcə o məsuliyyəti üzərimizə götürmək istəmirdik ki, nə olsun ki, burada əsas prosesi aparan tələbələrdir, amma burada bizim əvvəlki nəsil olmalıdır. Biz Əbülfəz Elçi bəyi daha öncədən tanıyırdıq, onunla universitetdə görüşlər keçirmişdik, Sabir bəylə bir neçə tədbir keçirmişik o vaxta qədər universitetin akt zalında, Neymət bəyi ora dəvət eləmişdik. Yəni, universitet bir mərkəz kimi bu adamları, o zamanki dissidentləri ora dəvət edirdi, onlara tribuna yaradırdı, auditoriya yaradırdı və oradan biz tanıyırdıq bu adamların hamısını. Əlbəttə ki, əsas tribun olaraq meydanı Neymət bəylə Sabir bəy idarə edirdi. Orada iştirak edən adamların hamısını rəhmətə gedənlər hörmətlə anıram. Qalanların hamısına təşəkkür borcumuz var. Amma prosesin arxasında əlbəttə ki, bizim hamımızı birləşdirən, özünün təcrübəsi ilə, müdrik tövsiyələri ilə yön verən əlbəttə yenə Əbülfəz Elçi bəy var. Allah ona rəhmət eləsin. Və ona görə böyük bir ümum xalq hərəkatı başlandı. Böyük bir ümum xalq hərəkatı başlandı. Tarix yazıldı. Nədən ibarət edir bu tarix? Birincisi, dinc mübarizə tarixində 17 gün gecə gündüz davam edən yüz binlərin iştirak etdiyi oturaq miting təcrübəsi yarandı, dünya üçün yarandı. Bu təcrübəni biz bütün dünyaya verdik. Bax, ondan sonraki nə qədər bu məxfəri inqilablarda yaşanan bu təcrübə var, oturaq miting təcrübəsi, onu Azərbaycan xalqının heç bir kompleksi olmasın, hamdan qabaq biz eləmişik. Və bizim təcrübəmiz dünyaya yayılıb. Biz indi kiminsə təcrübəsini Azərbaycana gətirmək istəmirik. İki, gerçəkdən də ümum xalq hərəkatı yarandı. Milyonlar bu prosesdə iştirak etdi. Ayrı-ayrı vaxtlarda, mitinglərdə 100 minlər, 500 min, bəlkə də 1 milyon adam iştirak edirdi, amma köbüşdə ölkə üzrə hamı hər zaman ola bilmirdi adı. Milyonlar bu prosesdə iştirak elədi. Milli ideya orada bərpa olundu demək olar ki. Bax, burada qeyd olundu o, milli bayrağın ora gəlməsi. Azərbaycanın müstəqilliyi ideyası, Qarabağın vaz keçilməz olması, o meydanda milyonlarla insan biz ölərik, Qarabağı vermərik, ya Qarabağ, ya ölüm şüarları ilə formalaşdığına görə sonraki illərdə 10 minlərlə Azərbaycanlı könüllü orduya gedir. O meydan hərəkatı olmasaydı, o düşüncə formalaşmasaydı, Azərbaycan xalqının içindən bu qədər könüllü əsgər yetişə bilməzdi. Əgər o meydan hərəkatındakı o kütləvi mariflənmə olmasaydı, azərbaycanlılar milli ideyalarına bu qədər ciddi bağlanmazdılar və 89-cu ildə artıq bir il sonra dünyada ilin xalqı ola bilməzdilər. Məhz o meydandakı o kütləvi seminarlar, belə deyək, mən meydanın marifləndirmə işinlə danışmaq istəyirəm. Bəli, orada o 17 günlük məktəb olmasaydı, Azərbaycan tarixində AXC kimi olduqca kütləvi bir təşkilat yarana bilməzdi. Orada insanlar hazırlandılar. Nəyə hazırlandılar? Vətəni sevməyə. Nəyə hazırlandılar? Müstəqillik uğrunda fədakarlığa. Nəyə hazırlandılar? Qarabağ üçün savaşmağa. Nəyə hazırlandılar? Təşkilatlanmağa. Və bütün bunların hamısının nəticəsində Azərbaycanda millətimizin Qarabağ uğrunda ölümə belə getməyə hazır olan 10 minlərlə övladı yetişdi. Təşkilatlanan, xalq cəbhəsinin, müxalifətin sıralarında təşkilatlanan çox böyük bir ordu formalaşdı. 10 minlərlə insan, deməli, bu xalq cəbhəsinin sıralarına qoşuldu və Azərbaycanda artıq milli özlü dərk və milli müstəqillik uğrunda mübarizə o həddə qədər populyarlaşdı ki, mən deyərdim ki, keçmiş Sovetlər İttifaqında ən kütləvi, hətta məsuliyyətlə deyirəm, indi bu günlərdə indi Almaniyanın birləşməsi ilə bağlı dünyada böyük tədbirlər keçirilir. Şərqi Avropadan, sosializmdən imtina, artıq orada demokratiyanın bərqərar olması ilə bağlı yubiley tədbirlər keçirilir. Tam məsuliyyətlə deyirəm, Şərqi Avropada daxil olmaqla, SSR-i də daxil olmaqla, Azərbaycandakı qədər kütləvi xalq hərəkatı heç arda olmuyor. Adam başına götürdükdə 10 milyonlu, o zaman biz 7 milyonuna qədər idik. O 7 milyonluq ölkədə bu qədər insan milli azadlıq hərəkatında iştirak elədi, başqa bir nümunə yoxdur. Heç bir ölkədə belə bir kütləvilik olmayıb və zamanın
o zamanın, bəlkə də hələ indi də, mən bilmirəm indi, Təhrirdə filanda, bəlkə bu yaxınlarda Çilidə gəlib o rekorda çatırlar. Amma uzun zamanlar üçün azadlıq meydanında toplaşan insan sayı da bütün o mitinglər üçün, hər halda Şərqi Avropa üçün rekord idi. Bunu tam məsuliyyətlə deyirəm, nə Almaniyada, nə Praqada, nə Budapeştdə, heç harda azadlıq meydanında olduğu qədər böyük mitinglər keçirilməyib. Bu bizim yazdığımız tarixdir, bu tarixlə biz fəxr eləməliyik və həmin bu meydan hərəkatı bizim millətimizin öz güvəni üçün olduqca qiymətli fürsətlər yaradır. Baxın, bizim biraz o işdə problemimiz var. Öz güvənimizi əvvəlcə əsarət altında olanda, xaricilərin əsarəti altında olanda, ondan sonra da elə Azərbaycanın içindən çıxmış ailə hakimiyyətinin bizə qəbul etdirməyə çalışdığı həmin o komplekslər ona yönəlib ki, biz vuruşa bilmərik, biz qorxaq xalqıq, biz bir-birimizi birləşə bilmərik, ancaq bir-birimizin ayağını biz dartıra bilərik. Belə fikirlər yaradırlar bizi ilə bağlı. Yalandır. Həmin o meydan hərəkatı nəyi qoydu ortalığa? O meydan hərəkatı qoydu ortalığa ki, Azərbaycan xalqı bir, istəyəndə, çox hiddətlənəndə, çox istəyəndə birləşə bilir. Hamıdan da yaxşı birləşir. Burada indi qeyd olundu. Ziyalı, tələbə, kənd adamları, şəhər adamları, bütün regionlar, hamı qardaşlaşmışdı, hamı bir-birinə olduqca mehriban bir ailə ölmüş kimi yanaşırdı. Yüz minlərin iştirakı ilə keçirilən mitinglərdə bircə cinayət törədilmirdi. Hətta o zamanın tribunadan deyilən zarafatları da vardı ki, oğru aləmi də hərəkatla həmrəyliyi nümayiş etdirir və ona görə Azərbaycanda heç bir cinayət törədilmir. Həmin günlərdə siz təsəvvür edin, yüz minlərlə insan meydandadır, amma bircə inzibati xəta da törədilmir. Bax, indi bizim xalqımız haqqında bu fikri yaratmaq istəyənlər var, ictimai sabitliyə təhlükə olar, biz orada 50 nəfərlik piketə, mitingə imkan verə bilmərik, orada ictimai sabitlik olurlar. Tam məsuliyyətlə deyirəm, Azərbaycanda həmin o təxribatları hökumət özü eləməsə, Azərbaycan xalqı elə bir yüksək siyasi mədəniyyətə malikdir ki, yüz minlərin iştirakı ilə də o aksiyaları elə gözəl təşkil edər ki, çünki eləyib, sübut eləyib, praktikada göstərib, heç kəsin də burnu da qanamaz. Ona görə bax, bu birinci, buna baxımdan önəmlidir. İkincisi, bizim özümüz haqqında o, belə deyək, yaradılmaq istəyən məqamlardan biri bundan ibarətdir ki, biz tez alışıb, tez soyuyuruq, emosionalıq kimi bir fikirlər var. Bəlkə tam da əsassız deyil, amma meydan göstərdi. Meydan göstərdi ki, 17 gün ərzində olmazın təxribatları oldu. İndi burada deyildi, ay dövlət orqanlarının içində də xoş niyyətlə baxan adamlar vardı. Əlbəttə var idi. Və ilkin mərhələdə mən istisna eləmirəm ki, açığı ilkin mərhələdə elə o zamanki Respublika rəhbərliyi də bəlkə fikirləşirdi ki, bu meydandan öz Qarabağla bağlı mövqeyini gücləndirmək üçün Moskvanın qarşısında istifadə eləsin. Amma ondan sonra, onlar o xalq hərəkatı görəndən sonra elə şey yoxdur, meydanı dağıtmaq üçün əllərindən gələn elədilər. Bunu tam məsuliyyətlə mən deyirəm. Ondan sonra, görəndən sonra ki, artıq meydan başqa istiqamətə gedir. Artıq burada milli müstəqillikdən söhbət gedir. Artıq burada üç rəngli bayraqdan söhbət gedir. Artıq burada ya Qarabağ, ya ölüm yüz minlərin şuarına çevrilir. Ondan sonra yaxşıca qorxdular və o meydanı dağıtmaqdan ötürü hər cür təxribatlara da getdilər, amma bacarmadılar. Meydan içindən dağılmadı. Və bu bizim tariximizin şərəfli məqamlarından biridir. Hətta fövqəladə vəziyyət, komendant saatı elan olundu. O tankların təhdidi, meydanın üzərinə sürüldü o tanklar. İndi orada iştirak edənlər xatırlayırlar, öyə çox sürətlə gəzdilər, sürdülər cəmasının üstünə. Amma orada oturan gənclər, insanlar qol-qola oturmuşduq, həmin o asfaltın üstündə heç kim qalxıb sıralarını pozmadı və o tanklar dayanmaq məcburiyyətində qaldı. Bu, millətimizin iradəsi idi, millətimizin özgüvənini artıran tarixi bir qələbəsi idi. Ona görə də hesab edirəm ki, bu bizim şərəfli tariximizdir. Sonradan Qarabağ üçün elədiyimiz millət olaraq fədakarlıqların da, müstəqillik üçün elədiyimiz fədakarlıqların da kökü o meydanda qoyulmuşdur. Mən indi o meydanın bu günlə bağlı, dərsləri ilə bağlı, nəticələri ilə bağlı bir neçə kəlmə demək istəyirəm. Birinci, onu ümumiləşdirmək istəyirəm ki, o meydandakı yüz minlər, Respublika üzrə iştirak edən o milyonların etirazının səbəbi təkcə Qarabağ yox, 70 il ərzində toplanmış ədalətsizlik, haqsızlıq, hüquqsuzluq, müstəqilliyin olmamalı. Bütün bunların hamısı toplanmışdır və bu bizə bir daha sübut edir ki, ictimai siyasi həyatda da fizikanın məlum qanunu işləyir.
o narazılıqlar, o ədalətsizliklər, o haqsızlıqlar yox olmur. Onlar haradasa yığılıb toplanır, onlar fürsət axtarır sonradan etiraz üçün. Bəli, o 70 ildə toplanan etiraz idi, meydanda püskürdü. İndi bugünə gəlib çıxmaq istəyirəm. Bugünkü vəziyyət bir sıra parametrlərinə görə o zaman o meydan hərəkatı öncəsindən daha pisdir. Təbii, indi bizim böyük qürurumuz var ki, biz müstəqil dövlətik. Çox şükürlər olsun və o dövləti Allahın köməkliyi ilə əbədiyyət qurduqca biz duracaq bu dövlət. Bu bizim üçün bir qürur mənbəyidir. Amma başqa parametrləri götürəndə biz Qarabağla bağlı da mövqeyimiz daha da çətin vəziyyətdədir hal-hazırda. Ədalətsizliyi də tam məsuliyyətlə deyirəm ki, o dövrdə olduğundan daha çoxdur. Hüquqsuzluq o dövrdə olduğundan daha çoxdur. İnsanlara qarşı mənəvi terror o dövrdə olduğundan daha çoxdur. Siyasi məhbus o dövrdə olduğundan daha çoxdur. Milləti üz-üzə qoymaq, milləti aşağılamaq o dövrdə olduğundan daha çoxdur. Deməli, bugünkü bu narazılıq, bu hüquqsuzluq, bu ədalətsizlik də bir yerdə toplanır. Millətin yaddaşında toplanır. O enerji toplanır, toplanır. Bir gün Azərbaycanda yeni bir meydan hərəkatı olacaq. Buna adım kimi əminəm. Mütləq olacaq. Bu qədər narazılıq, bu qədər hüquqsuzluq, bu qədər ədalətsizlik unudula bilməz. Bu qədər ədalətsizliyə millət biganə qala bilməz. Bunların hamısı millətin yaddaşında toplanır və əlbəttə ki, bir gün millət bütün bunları edənlərin müəlliflərindən məsuliyyət tələb eləyəcək. Ona görə də indi hal-hazırda ictimai-siyasi düşərgədə olan fəal insanların borcu həmin o məqam üçün milləti yenidən hazırlamaq olmalıdır. Yenidən Azərbaycanda həm Qarabağ üçün, həm ədalət və hüquq üçün, həm ləyaqətli həyat üçün, həm firavan həyat üçün böyük bir hərəkat yaranacaq. O vaxtda millətimiz hazır olmalıdır və bizə tarixi təcrübə, 31 il bundan öncənin təcrübəsi göstərir ki, millətimiz həmin məqamda da həmrəy olacaq, alimi ilə, ziyalısı ilə, şəhərlisi ilə, kəndlisi ilə, bütün coğrafiyası ilə bir amal ətrafında birləşəcək, həmin mübarizədə dinc olacaq, heç bir təxribata uyulmayacaq və Azərbaycan xalqı özünün növbəti hədəflərinə də nail olacaq, bayramınız mübarək olsun.